Salam. Mən bu gün istəyirəm sizə yenə 8-ci sinif riyaziyyat dərsliyindən səhifə 157-də olan tapşırıqların həllinin izahını verim. Deməli, tapşırıq nömrə 3. Verilir üçbucaq RST-də və üçbucaq EFG-də SA və FB bu üçbucaqların hündürlükləridir. Tapın FB-ni. Uşaqlar, deməli Dərsimiz üçbucaqların oxşarlığının tətbiqi mövzusuna aiddir. Oxşar üçbucaqlarda hündürlüklərin nisbətinin uyğun tərəflərin nisbətinə bərabər olması teoreminə əsaslanır. Mən verilil hissəsini yazmıram, ancaq siz dəftərlərinizdə veriliri yazarsınız. Üçbucaqların oxşarlığını eyni zamanda SA, AT, FB, BG tərəflərinin deməli uzunluqlarını göstərirsiz. Sonra isə həllinə başlayırsınız. Mən birbaşa həllini yazıb sizə göstərəcəm. Deməli dedi ki, oxşar üçbucaqlarda hündürlüklər nisbəti uyğun tərəflər nisbətinə bərabərdir. Burda görürsünüz oxlarla hündürlüklər üçbucaqlar korbucaq olduğu üçün yəni birbaşa tərəfin üzərinə yox, onun tərəflərinin uzantısı üzərinə düşür və eyni zamanda alınan düzbucaqlardır. Yəni STA və FBG düzbucaqlış bucaqları oxşardır. Ona görə də onlarda katetlərin nisbəti bir-birinə bərabərdir. Yəni SA-nın FB -yə nisbəti bərabərdir. AT-nin BG-yə nisbətini yazaq. SA/AT = FB/BG Uşaqlar, nə verilərsə şəkildə biz onlar olduğu kimi gətir də bu bərabərlikdə yerinə yazaq. SA 6-dır, AT X-dir, FB X-çıxılsın 5-dir. BG isə 4-dür. Tənsinin kənar ədədlərin hasili orta ədədlərin hasına bərabərdir. Mən daha uzun olmasın deyim, elə birbaşa tənliyin özünü yazaram. Deməli x kvadratı - 5x - 24 = 0 olar. Mən artıq bundan öncəki dərslərdə bərabərliyi yazıb, sonra deməli ədədləri bir və ya uxtaki hədləri bir tərəfdən e, bərabərliyi bir tərəfdən digər tərəfinə keçirib, keçirib yazıram. Burada artıq indən sonra belə birbaşa sadə olaraq yazaq ki, sürətimiz də artsın məsələ misal həllində. Demək ki, Vieta terminə görə o hansı ədədlərdir ki, onların hasili 20, mənfi 24-dür. E, deməli, cəmləri isə 5-dir. Bu ədədlər x1 = 8-dir, x2 = -3-dür. Deməli -3 uzunluq ola bilməz. Biz 8 cavabını götürürük. FP-miz bizə bərabərdir x - 5-dir. Yəni 8 - 5 = 3 olar. Bizən də bunu tapmaq tələb olunurdu. Keçək 4 nömrəli tapşırığa. 4 nömrəli tapşırıqda uşaqlar mən şəkli qeyd etmirəm çünki kitabda var. Ancaq siz istəsəz dəftərlərinizin sağ tərəfində şəkilləri sadəcə ilə çəkə bilərsiniz. 4 nömrəli tapşırıqda isə deyilir: "Verilir. Üçbucaq KPL və EDC üçbucaqları oxşardır. P-nin və D-nin buşbucaqlarının hündürlükləridir. P-nin və D-nin tap. Uşaqlar görünür ki, bax P-nin və DG oxşar üçbucaqların hündürlükləri dolların nisbəti uyğun tərəflərin, yəni PL və DC-nin nisbətlərinə bərabərdir. Yazırıq uşaqlar PM bölünsün DG bərabərdir PL bölünsün DC. Yəni PM x-dir. Deməli DG 2-dir. PL 20-dir. DC isə x-3-dür. Yenə bir başa yazıram tənliyi uşaqlar çıxaq, 3, x kvadratı - 3x - 40 = 0-a x1 = 8, x2 = -5 olar. Biz müsbət cavabı götürürük çünki uzunluq müsbət kəmiyyətdir. Ona görə PM = x-dir, o da bərabərdir 8 olar. DC isə bərabərdir x - 3, 8 - 3, yəni 5 olar. Davam eləyək. 5 nömrəli tapşırıqla. 5 nömrəli tapşırıqda da şəkil çəkilmişdir. Demə, göz linzası vasitəsilə obyektdən gələn işıq şuarlarının qəbulu və xəyali kiçildirərək retinaya ötürülməsi ilə görmə hadisəsi baş verir. Bu zaman şəkildə göstərilədikimi, uyğun oxşarış bucaqlar yaranır və şəklinə görə linza ilə retin arasında məsafəni tapın. Liza burdadır uşaqlar. Retina, yəni torduq qişəsi, gözün torduq qişəsi burdadır. Bu x məsafəsini soruşur. Cavabı 0.1 mm-ə qədər dəqiqliklə yazın. Yazaq tapşırıq nömrə 5. Burada sadəcə oğlanlar diqqət eləyin. 9.6 m, 2.5 m, burada isə 6.4 mm. Yəni burada görürsüz, uzunluq ə, vahidləri fərqlidir. Metr, millimetr. Biz birbaşa millimetrə keçək. Eyni zamanda qeyd etdim ki, 1 metrimiz 1000 millimetrdir. 9.6 metrimiz 9600 millimetr olar, 2.5 metrimiz 2500 millimetr olar. Yəni 9.6 metr bərabərdir yəsax bu qaydada 9600 millimetr. Mm. 2.5 metrimiz bərabərdir 2500 millimetr. 9600-ün x-ə nisbəti bərabərdir uyğun hündürlüklərin nisbəti, uyğun tərəflərin nisbətinə bərabərdir. 2500-ün 6.4-ə nisbəti. 2500x = 9600 * 6.4. Mən ixtisar edirəm bərabərliyin hər tərəfini. Bilirik ki, 0-dan fərqlidə də bölə bilərik. 100-ə ixtisar gedir. Qalır x = 96 * 6.4 / 25. Kənarda 96 uşaqlar 6.4-ə vuraq, sonra da 25-ə bölək. Deməli, vuruqlardan birində görürsünüz, vergüldən sonra bir rəqəm olduğu üçün mən vergülü bir rəqəm sola çəkirəm, bölürəm cavabı 25-ə. 61 içine 25 2 defa 114 25 114 de 25 4 defa tam size kurtardı virgülümüzü koyduk 144 de 25 5 190 190'da 25 7 defa 250-də 25 hissə 6 dəfə. Cavabımız oldu uşaqlar, x = 24 tam 1576 mm. Bizdən də istəyir cavabı 0.1-ə qədər dəqiqliklə x = 24 tam 0.6 mm olar. Desəsək ki, müəllimə bunu hardan aldınız? Yuvarlaqlaşdırmanı, onluq kəsrlərin yuvarlaqlaşdırma qaydası 5-ci sinifdə hərımıza məlumdur. Yəni biz yuvarlaqlaşdırdığımız mərtəbə vahidinə qədər olan rəqəmlərin ədədlərin yerinə sıfır yazırıq. E, deməli, sağdan e, deməli ədəddən sağda birinci durağan ədədə baxırıq. Görsə 7 4-dən böyük olduğuna görə deməli biz əvvəlki mərtəbə vahidin 1 vahid əlavə edirik. Yəni 5-imiz 1 vahid artır 6 olur. 24,6 mm Keçə 6 nömrəli tapşırığın həllinə, uşaqlar 6 nömrəli tapşırıqda deyilir ki, yeraltı qaynar suların maye və buxar şəklində vulkan kimi xarici püskürməsi qeyzər adlanır. Soyuq şimal ölkəsi olan Islandiyanın paytaxtı Reykjavikdə yerləşən buxarlı qaynar su qeyzəri həmişə turistlərin diqqətini cəlb edir. Qeyzərdə hər 10 dəqiqə ərzində Su 3 dəfə 40-60 metr yüksəkliyə püskürür. Turistlərin biri geyserdən müəyyən məsafədə qoyulmuş düz güyə geyserin təpə nöqtəsindən Təpə nöqtəsindən düşən işıq sualısının əks olunaraq insan gözünə düşməsindən istifadə etmiş oxşar işbucaqlar qurmuş və geyserin həmin andakı hündürlüyünü hesablamışdır. Onun qurduğu şəkllə görə geyserin hündürlüyünü tapmaq üçün uşaqlar şəkil aydındır ə ona görə mən şəkli çəkmirəm birbaşa yazıram həlli siz verilərləri də yaza bilərsiniz şəkli əsasən verilənləri şəkli öz dəftərinizə çəkib hətta adlandıra da bilərsiniz oxşar üçbucaqları göstərərsiniz deməli uyğun hündürlüklər nisbəti uşaqla 1.8-in 0.8-ə nisbəti bərabərdir x-in 20-yə nisbəti x bərabərdir 1.8 * 20 / 0,8 x = Uşaqlar hər tərəfi 0,8-ə ixtisar eləyirəm. 0,8-i 0,8-ə böldükdə 1, 20-ni 0,8-ə böldükdə isə demək ki 200-ün içində 825 dəfədir. Qədə 25-i uşaqlar qıraqda vuraq 1,8-ə gətirəcəyik cavabımızı yazaq. tap 45 metr edən uşaqlar. Keçək 7 nömrəli məsələnin həllinə. 7 nömrəli məsələdə nə deyilir? Eldar bayrağın hansı hündürlükdə asıldığını tapmaq məqsədi ilə bayraq dirəyindən 6 metr aralı yerdə güzgü yerləşdirdi. Eldar özü güzgüdən 1,2 metr aralıda dayandı. Eldarın gözündən güzgüyə qədər məsafə 2 metrdir. Bayraq dirəyinin hündürlüyünü tapmaq üçün Eldarın fikirləşdiyi üsulu izah edin və bu deməli hündürlüyü siz də tapın. Uşaqlar mütləq şəkli bu məsələdə çəkmək lazım olur. Mən şəkli hazır çəkmişəm, səliqəli olsun deyə xətkəşdən istifadə etdim, çəkdim, əlimlə çəkmədim. Burda isə baxaq uşaqlar. Biz lazımı deməli işarələmələrdən istifadə edək. Bu bayraq dirəyi olsun, bayrağın sanki burada asılmışdı bayraq. Bura yazırıq bu e, Düzbucaq təpəsi oturacaq, D yazaq, yəni dirəyin oturacağı olduğu üçün. Burada 6 metr məsafədə uşaqlar 6 metr aralığa güzgü yerləşdirilib. Bura isə G hərfi yazaq. Eldar dayanmışdı burada. Eldar e, deməli gözü burada olsun, yəni belə deyək də onun başında olduğu üçün gözü, yəni hündürlüyü də eyni zamanda bu Eldarın bu məsafə. Lap biz bura bir A yazaq. Ə, sonra uşaqlar bu da düzbucaqdır. Burada görürsüz 2 dənə oxşar üçbucaq alındı. Öncəki dərs öndəki tapşırıqların həlindəki necəki görürsüz bu buğun üçbucaqlar idi. Eyni zamanda oxşar üçbucaqlar idi və burada görsənirdi ki, ə, deməli işıq şüasının gözün linzasına düşməsi nəticəsində alınmışdı. Ə, deməli tikildilərək Hə, həmin cismin ağacın ölçüləri kiçildirərək gözə necə düşmüşdü, gözə yansımışdı. Burada da e, deməli eyni qaydada, yəni işıq şüalısının e, düşən işıq şüasının əks olunaraq e, deməli geri qayıtmasına əsaslanır Eldarın bu tətbiqi, yəni düzgün üsuldan istifadə edir, fikirləşdiyi üsul düzgündür. Burda düzbucaqlı üçbucaqlar alınır və bu düzbucaqlı üçbucaqlar uyğun olaraq oxşardırlar. Yəni A E G üçbucağı yasa bilərik uşaqlar. Üçbucaq A E G oxşardır üçbucaq B D G-yə. Bu zaman uyğun tərəflərin, uyğun hündürlüklərin nisbəti bir-birinə bərabərdir. Əvvəlcə nə verilsə uşaqlar üstünə yazaq tərəflərin e, deməli 6 metr məsafədə güzgüdən güzgü ilə Eldara qədər məsafə 1,2 metrdir. Eyni zamanda Eldar gözünə güzgü məsafə 2 metrdir. Eldarın gözündən güzgüyə qədər məsafə isə 2 metrdir. Bayraq dirəyinin hündürlüyünü tapaq uşaqlar. Bayraq dirəyi deməli hündürlüyü BD-di, BD bərabərdir sual adır. Nisbəti yazırıq AN-in b-y nisbəti bərabərdir, onlar uyğun hündürlüklərdir. Deməli, y-genin yg tərəfinin gt tərəfinə nisbəti. Uşaqlar, burada görürsüz, ai verilmiyib. ai-ni biz pifagor teoreminə görə tapa bilərik. ai bərabərdir kök altında ag-nin kvadratı - yg-nin kvadratı, yəni 2-nin kvadratı çıxılsın 1.2-nin kvadratı. 4 - 1,44 cavab almar. 2,56-dan da kvadrat kök çıxar 1,6 metr. İndi nisbəti yazaq. AM-imiz 1,6, BD-nə axtarırıq, bilmirik neçədir hələ ki. EG-miz 1,2-dir. GD-miz isə 6-dır. Burda baxırsız uşaqlar, 1,2 ilə 6 1,2-yə ixtisar gedir. BD = Deməli, 1.6 * 5 olur. 1.6-nı da 5-ə vurduqda 8 edir. Deməli, tapdıq ki, bayraq dirəyinin hündürlüyü 8 metrdir. Uşaqlar, bu qədər. Gələn dərsdə görüşmək ümidi ilə hələlik.